İyunun 1-dən Tovuz rayonundan başlanılan Hədiyə Karvanı layihəsinin növbəti ünvanı Ağcabədi oldu. Layihə Yaşad Fondunun və Türkiyənin Uşaq Oyunları və İdman Klubları Federasiyasının birgə təşkilatçılığı, Türkiyə Xarici İşlər Nazirliyi, eləcə də Ailə və Sosial Xidmətlər Nazirliyinin və Balıkəsir Böyükşəhər Bələdiyyəsinin tərəfdaşlığı ilə həyata keçirilir. Ağcabədi Asan Xidmət Mərkəzində keçirilən mərasimdə vətən müharibəsi şəhidlərinin övladlarına müəyyən anlama və həll etmə bacarıqları tələb edən oyuncaq hədiyyələr, idman geyim dəstləri, qoruyucu maskalar və jurnallar paylanılıb. Biz burada tırımızla şehit çocuklarımıza hediyeler ulaştırmak için, onlarla bu bir nebze olsun acılarını paylaşabilmek için buradayız. Tabii bizim getirdiğimiz hediyeler aslında maddiyat olarak belki çok kıymetli değil. Ama biz maneviyat olarak Türk halkının duygularını, maneviyatını, gönlünü getirmiş bulunuyoruz Azerbaycan'a. Azerbaycanlı kardeşlerimizle bir arada olmaktan, şehitlerimizin çocuklarıyla bir arada olmaktan da büyük gurur duyuyoruz. Bu gururumuzu da inşallah ebediyen sürdürürüz, devam ettiririz. Bugünkü gün ölkə başçımıza çox təşəkkür edirik. Biz şəhid ailələrini yaddan çıxartmırlar. Türk dövlətinə çox təşəkkür edirik ki, bugünkü günlərdə bizim yanımızdadırlar, dövlətimizin yanındadırlar. Minnətdarıq, hər şeydən razıyıq, ölkə başçımızdan razıyıq ki, şəhid ailələrini yaddan çıxartmırlar, onların balalarını yaddan çıxartmırlar. Allah ölkəmizə sülh, əmnamanlıq nəsib eləsin inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Özlərim, minnətdarlığımı bildirirəm. Yaddan heç bir vaxt çıxarmır övladdır. Şəhidimizin övladlarının çox sağ olsunlar. Şəhidimin iki qız övladının həmişə arxasındadırlar. Yoldaşımın dediyi kimi, yəni öz də demişdi ki, mənə bir şey olsa həmişə bilirəm ki, övladlarımızın arxasındadır dövlət. Mən nəyəsə pis olma, başı dik gəz. Çünki sənin yoldaşın ən gözəl uğurda, ən gözəl şəhadətə yüksəlir. Tədbirdə iştirak edə bilməyən şəhid ailələri isə evlərində ziyarət edilib. Hədiyyə karvanı layihəsi iyunun 13-nə dək digər rayon və şəhərlərdə davam etdiriləcək.